Salam, dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində axtardığınız bağlı, bağçalıb, geniş, gözəl, köytəy, əla bir həyət evini təqdim edirəm. Hörmətli izləyicilərimiz, qeyd etmək istəyirəm ki, ev Masazır qəsəbəsinin girişinə çox yaxın bir məsafədədir. Ümumilikdə 2 sot yarım torpaq sahəsindən ibarət olan, bax gördüyünüz bu gözəl, şirin ev Altı otaqdan ibarətdir, çox keyfiyyətli və gözəl bir tikintiyə sahib olan bu ev təkrar qeyd edirəm ki, Masazır qəsəbəsinin girişinə yaxın bir ərazidə yerləşməkdədir. Hörmətli izləyicilərimiz, qeyd etdim ki, evin yanına keçmək mümkündür. Yan tərəfində istixana var ki, yəni burada kombi aparatını və yaxud da burada kiçik sanitari qovşağı da <coughs> təmin etmək mümkündür. Bax gördüyünüz kombi xətlərinin yerinə qədər çəkilib, evin yanına tam sərbəsliklə keçib hərəkət etmək mümkündür. Ərazidə bütün kommunallar var. Qaz, su, işıq, e, yəni fasiləsi şəkildədir. Evin sol və sağ tərəfi tam açıqdır. Yəni bir çoxlarınızın axtardığı e, parametrlərə uyğun bir evdir. Nəzərinizə də çatdırmaq istəyirəm ki, evin həyətinə heç bir pəncərə baxmır. Gözəl Yenə təşəkkür edirəm ki, hamınızın axtardığı əla bir evdir. Bax, burada həyətan sahəsində belə bir bağ, bağçası var. Qiyməti də çox sərfəli bir qiymətdir. İcazə verədəm, çünki bu qiymətdə bu formalı həyət evləri çox nadir hallarda rast gəlinir. Evin altında zərcəmsi var. Gördüyünüz bu formada zərcəmsi gördüyünüz, yəni tam quru vəziyyətdədir. Deməli, <coughs> daxil olub evin içini də yaxından təqdim edəcəm. Gördüyünüz bax bu həyətan sahəsi Bu formadadır. Həqiqətən sayəsində 2 maşın, e, daha da olsa 3 maşın tam sərbəst şəkildə yerləşə bilər. Daxil olur evin birinci mərtəbəsinə. Hörmətli izləyicilərim, videonun əvvəlindən də qeyd etdiyim kimi, ev 6 otaqdan ibarətdir. Və nəzərə çatdırmaq istəyirəm ki, videomuzu izləyərkən kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, satışa çıxan ilk gözəl evləri birinci olaraq siz görəsiniz. Deməli, evin birinci mərtəbəsində baxın belə bir, -bir qonaq otağıdır. Çox səliqəli, gözəl şəkildə tikilib, təmir olunmuş bir evdir. Qiyməti də çox sərfəlidir. İrəliyən dəqiqələrdə qiymət barəsində sizə tam ətraflı məlumat verəcəm. Ev nağd satılır. Nağd şəkildə real alıcıya endirim olunacaq. Döşəməsi laminatdır. Deməli, birinci mərtəbədə pilləkənləri görsəniz ikinci mərtəbəyə qalxan, pilləkənlərin alt hissəsində kladovkaçısıdır və təkrar qeyd etmək istəyirəm ki, ev 6 otaqdan ibarətdir. Baxın, burada birinci mərtəbədə olan belə bir yataq otağıdır. Bütün otaqlarda elektrik qovşaqları qoyulub, müxtəlif yerlərdə televizor kabelləri də qədər çəkilib, tam hazır şəkildədir. Deməli, burada yenə də bir otağımız var. Baxın, daha doğrusu mətbəxtdir. Mətbəxinin ölçüsü də geniş ölçüdə də hörmətli izləyicilərimiz. Bax gördüyünüz bu formada gözə mətbəxidir. Burada mətbəx mebelini yığandan sonra, yəni burada rahat oturub durmağa geniş bir sahə qalır. Və birinci mərtəbədə hamam otağını sizə göstərəcəm. Baxın bu formada geniş hamam otağıdır hörmətli izləyicilərimiz. Evin ikinci mərtəbəsinə qalxaq. Qalmamışdan <coughs> öncə də burada sizə kladovkağını göstərəm. Bax belə bir kladovkası var. Nəzəri təqdim etmək istəyirəm ki, yəni genişlik olaraq, fərqlilik olaraq tam fərqli və geniş bir evdir. Nəzəri də çatdırmaq istəyirəm ki, qiyməti 110 min manatdır. Mərtəbələr arası monolit betondur, təmirdən də yeni çıxıb. Təmirdən sonra da evdə yaşayış olmunu. Çox səliqəli gəlir, gözəl bir təmir olunmuş bir ev və məmtli zəncərimiz. Deməli, burada ikinci mərtəbədə birinci yataq otağıdır. Bu formada gözəl səriqəri yataq otağıdır. Otaqların ölçülərini, yəni görürsüz ki, çox genişdir. Ümumilikdə təqdim edirəm ki, 6 otaqdan ibarətdir və 2.5 sot torpaq sahəsində inşa olunmuşdur. Və burada belə bir ikinci yataq otağıdır bu formada. Eee və baxın, yenə də burada otaqlarımız var. Növbəti yataq otağıdır. Video xəbərlə nə qeyd etdim kimi evin sağ və sol tərəfi tam açıqdır. Burada yataq otağını görürsüz və növbəti otağı da sizə göstərəcəm. Baxın, burada da belə bir növbəti yataq otağıdır. Hörmətli izləyicilərimiz, bura qədər evin təkrar qiymətini qeyd edirəm ki, qiyməti 110.000 manatdır. İkinci mərtəbədə olan hamı otağını sizə təkrar göstərim. Nə çatdırır? Bu nad şəkildə real alıcıya qiymətdə endirib olunacaq. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, satışa çıxan ilk yeni evlərlə birinci olaraq siz tanış olasınız.